الحمد لله رب العالمين والصلاة والسلام على نبينا محمد وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد هر bir müsəlmana vacibdir ki İslam dininin gözəlliklərini bilsin. Hər bir müsəlmana vacibdir, İslam dininin gözəlliklərini bilsin. İki səbəbə görə. Birincisi, İslam dininin qədrini, qiymətini bilsin deyə daxil olduğu, etiqad etdiyin dinin nə qədər sağlam, nə qədər zamana və məkana uyğun olduğunu dərk eləsin deyə. Fitrəti bir din olduğuna görə. İkincisi də bu gözəl İslam dinini təbliğ etsin deyə. İslam dini tək ibadətdən ibarət deyil. Namazdan ibarət deyil. Zəkatdan ibarət deyil. İslam dini deyildikdə ümumi şəkildə həm daxili, həm xarici əməlləri özündə əhatə eləyir. İslam dini kimi ictimai əhkamlara fikir verən heç bir din yoxdur yer üzündə. Nə heç bir qayda qanun yoxdur yer üzündə ki, ictimaiyyətə, insanların biri-biri ilə ünsiyyətə fikir versin. İslam dini cəmiyyətlər arasında, millətlər arasında, insanlıq arasında daimə hər hansı bir, o biri tərəfə əziyyət verəsi şeylərin çıxmamasına çağırır. İnsanlar arasında, müsəlmanlar arasında rabitənin və sevginin möhkəm olmasına çağırır. İslamda olan ən mühüm qaydalardan biri, lə darara və lə dirar. Sən necə istəmirsən ki, kimsə sənə əziyyət versin, zərər versin, eləcə də sən başqasına zərər verməməlisən. Bu, İslamın gözəlliklərindən biridir. Ki, sən necə əziyyət olunmaq istəmirsənsə, eləcə də sənə qadağandır ki, kiməsə əziyyət verəsən. Buxarıda hədis var, iman kitabında, 3-cü babda. Abdullah ibn Amr radiyallahu anhumadan deyir ki, Rasulullah sallallahu aleyhi ve sellem belə dedi. El-muslimu men selimel-muslimuna min lisanihi ve yedihi vel-muhaciru men hacara ma nehallahu anhu. Hadisin nömrəsi 10. 10 nömrəli hadistir. Abdullah ibn Amr radiyallahu anhuma rivayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir. Müsəlman o kəsdir ki, onun dilindən və əlindən başqa müsəlmanlara zərər dəyməsin. Mühacir də o kəsdir ki, Allahın qadağan etdiyi şeyləri tərk edə. Burada üç məsələ var. Birincisi, diqqətlə qulaq as. Birincisi odur ki, müsəlmandan tələb olunur ki, dili ilə heç kəsə əziyyət verməsin. Dillə hər hansı bir şeydə əziyyət varsa, onu etməyin haramdır. Sönk söymə. Yalan danışma. Qeybət etmə. Nəmmamlıq etmə. İftira etmə. Və başqa dillə olunan bəlaların, müsibətlərin heç birini etməklə. Bu hədisdə birinci fayda odur ki, müsəlman dilini qorumalıdır. İkincisi, müsəlmanın əlindən başqa müsəlmanlar əziyyət çəkməməlidir. Burada əl də daxildir. Sadəcə nəyə görə əl misal gətirilir? Çünki ən çox əməllər ələ nisbət olunur. Ayaq da nəzərdə tutulur. Əllə adətən nə olursa olsun,
Nə gücünlə başqasına zülm etmək olmaz, nə hökmün altındakı olanlara əlinlə zərbə yetirə bilməzsən, zərər verə bilməzsən, nə də ayağınla və bütün bədən orqanları da bura daxildir. Hədisin üçüncü qismi, əziz qardaşlarım, çox önəmlidir. İslam dinində mühacir deyilən şey var, mühacir, bir də ansar. Bu hadisə nə vaxt məşhur idi? Rasulullah sallallahu aleyhi və səlləm Məkkə dönəmindəykən iman gətirənlərə mömin deyilirdi. Nə deyilirdi? Mömin. Çünki Məkkədə münafiqlər yox idi. Kim iman gətirsə, sırf iman gətirmiş şəxslər idi. Çünki hamının qarşısında ölüm təhlükəsi var idi. Kim Peyğəmbərə iman gətirsə idi, Məkkə müşrikləri o adama qız verməzdilər. Nə o adamın qızını almazdılar. Heç kəs ona bir loxma çörək olsa belə satmazdı. Əksinə, onu güdənlər var idi ki, Məkkədən çıxanda qıraqda onu öldürsünlər. Hər çətinlik, hər cür əzab Məhəmməd Peyğəmbərə sallallahu aleyhi və səlləmə iman gətirənlərə uyğulanırdı. Ona görə münafiq yox idilərin arasında Məkkədə. Ancaq həqiqi şəkildə Allahı və onun rəsulunu sevənlər var idi. Onlara möminlər deyilirdi. Rasulullah sallallahu aleyhi ve sellem Məkkədən sonra Mədinəyə hicrət etdikdən sonra Rasulullah sallallahu aleyhi ve sellem qarşılayanlara ənsarlar dedilər. Ənsarlar köməkçilər, yardımçılar deməkdir. Ansar yardım edən deməkdir. Tərəf duran, kömək eləyən deməkdir. Sonra Rasulullah sallallahu aleyhi ve sellemdən sonra bir çox sahabələr dinini yaşamaq üçün doğulduğu torpağı tərk elədilər, Məkkədən Mədinəyə hicrət elədilər. Məkkə müşrikləri ilk öncə dedi ki, kim Məhəmməd Peyğəmbərin sallallahu aleyhi ve sellem yanına getmək istəyirsə, gedə bilər. Amma bir şərtlə heç bir malını, mülkünü götmək haqqı yoxdur. Nə evini, nə atını, nə dəvəsini, nə malını, nə pulunu, hətta bəzilərinin ailəsini belə. Deyirlər, getmək istəyirsən, tək başını göt, get yenə. Ona görə Allah sevgisi insanın qəlbində yer tutarsa, qardaşlar, Rasulullah sallallahu aleyhi ve sellemin sevgisi bir müsəlmanın qəlbində yer tutarsa, başqa sevgilər onun yanında heç nə qalır. Ona görə Allahın əmri deyildikdə bir şeydə müsəlman başqasına baxa bilmir. Və bir çox sahabələr mallarını, mülklərini Məkkədə tərk elədilər və getdilər Rasulullah sallallahu aleyhi ve sellem yanına tək dini yaşamaqdan ötürü. Və Rasulullah sallallahu aleyhi ve sellem onlara şərt qoydu ki, Mədinəyə gəldikdən sonra kiməsə əl açmayacaqsınız. Heç kəsə yük olmayın. Gəldilər, məsciddə yatıb dururlardı ilk öncə. Özləri gedərdi, öz çörək pullarını bazardan qazanardılar. Amma buna baxmayaraq qardaşlıq var idi ortada. Ansarlar, mühacirləri Məkkədən Mədinəyə, Hicrət eləyənlərə mühacirlər deyirlər. Yəni, dinini yaşamaq üçün küfr ölkəsindən İslam ölkəsinə gedənlərə mühacirlər deyirlər. Deməli, ortada kimlər var idi? Mühacirlər və ansarlar. Yəni, dinini yaşamaq üçün İslam hökumətinə, İslam yaşanan yerə hicrət edənlər, bir də İslamı yaşayanları qorumaq üçün yardımçı olan ansarlar. Hicrət sözü o vaxtından məşhurdur. Lakin hədisdə gələn nədir? Əsl mühacir o kəsdir ki, Allahın qadağan etdiyi şeyləri tərk edə. Əsl mühacir budur. Allah təala sadə deyir ki, zina eləmə, onu tərk etkinə ki, sən mühacir olasan. Yalan danışma, qeybət etmə, sələm yemə, rüşvət yemə, yetimin malını yemə, Allaha şərik qoşma, küfr etmə, Allahın qadağanlarından çəkin, Sən əsl mühacirsənsən. Sən də mühacirlərdənsən. Yəni, Allahın qadağanlarını tərk edənlərdənsən. İmam Buxari gətirir, İman kitabının 4-cü babında, 4-cü fəslində Əbi Musa radiyalanhudan Əbi Musa radiyalanhud deyir ki, soruşdurar ki, ya Rasulallah, hansı İslam əfzəldir? Yəni, dinimizin ən əfzəl olan şey hansıdır? Və yaxud ən əfzəl olan şeylərindən bizə ən önəmlisini söylə, ya Rasulullah. Rasulullah s.a.v. dedi,
Mən səliməl müslimunə min lisanihi və yedihi. Dilindən və əlindən müsəlmanlara zərər dəyməyən müsəlman. Ən xeyirli İslam hansıdır? Yəni, ən xeyirli müsəlman kimdir? Nə onun dilindən, nə əlindən başqaları əziyyət çəkmir. Lakin burada bir məsələ var. Əgər bir günahkara sən gedib desən ki, günah eləyirsən, haram iş görürsən, bu günahdan çəkinginən və ola bilsin ki, sən ona deməyinlə o inciyə səndən. Bu qismə aiddir mi? Cavab verin. Bu qismə aiddir mi? Bu qismə aid deyil. Ona görə ki, dinimizdə yaxşılığa əmr etmək, pislikdən çəkindirmək Allahın əmridir. Burada haqsız yerə dili ilə, əli ilə əziyyət vermək nəzərdə tutulur. Haqsız yerə. Müsəlman nə dili ilə, nə əli ilə başqa bir müsəlmana əziyyət verməməlidir. Allah bizi eşitib faydalanan etsin və bizi dilindən və əlindən əziyyət çəkilməyən bəndələrindən etsin. Amin. Və bizləri başqalarının əlindən və dilindən gələn şərlərdən qorusun. Allah Taala'dan diləyirəm ki, insanların və cinlərin şərindən, həsədindən, paxıllığından, böhtanından qorusun. Valideynlərimizi İslamda sabit eləsin. Və sallallahu sallam və barik alə nəbinə Muhammed və alə alihi və sahbihi əcməin. İxlasla.com saytı tərəfindən təqdim olundu.